Salam əziz izləyicilər. Bu videoda sizlere the conjunction, yəni bağlayıcı mövzusu haqqında danışacağım. Bağlayıcı söz birləşmələri və cümlələr arasında əlaqə yaratmaq üçün işlədilən köməkçi sözlərdən biridir. Bağlayıcı cümlədə müstəqil vəzifə daşıya bilmir. Cümlə üzvü olmur. Yalnız nisbə vəziklər cümlədə mübtədə və tamamlıq ola bilir. Morfoloji quruluşuna görə bağlayıcılar 5 qrupa bölünür. Sadə bağlayıcılar, düzəltmə bağlayıcılar, mürəkkəb bağlayıcılar, tərkibi bağlayıcılar, qoşa bağlayıcılar. Sadə bağlayıcılara məsələn and, that, or, düzəltmə bağlayıcılar until, unless, mürəkkəb bağlayıcılar however, whenever, tərkibi bağlayıcılar as soon as, qoşa bağlayıcılar as I or, as I nor və s. İfadə etdikləri məna baxımından iki yerə bölünürlər. Tabesizlik əlaqəsi bildirən bağlayıcılar, tabelilik əlaqəsi bildirən bağlayıcılar. Tabesizlik bağlayıcıları and, but, or, so və s. Tabelilik bağlayıcılar that, if, though, although və s. Tabesizlik əlaqəsi ifadə edən bağlayıcılar həmcins cümlə üzvlərini və müstəqil cümlələri bir-birinə bağlamaq üçün işlədilir. I am a teacher, but my wife is a doctor. Mən müəlliməm, amma mənim arvadım həkimdir. Tabeli mürəkkəb cümlə baş və budaq cümlələrdən ibarət olur. Bu cümlələri bir-birinə bağlayan bağlayıcı isə tabeli əlaqəsi ifadə edir. Tabeli mürəkkəb cümlə the complex sentence baş və budaq cümlədən ibarət olur. Baş cümlə the main sentence, budaq cümlə isə the clause adlanır. Mənaca baş cümlə müstəqil olur və bitmiş bir fikir ifadə edir. Baş cümlə bitmiş bir fikir ifadə edir. Budaq cümlə mənasına görə baş cümlədən asılı olur, onu aydınlaşdırır. Budaq cümlə isə baş cümlənin mənasını aydınlaşdırır. Azərbaycan dilindən fərqli olaraq, ingilis dilindəki tabeli mürəkkəb cümlənin həm baş, həm budaq cümləsindəki mübtədə və xəbər mütləq olmalıdır. Əmr cümləsində bəzi mübtədə gizlədilə də bilir. İngilis dilində baş və budaq cümlənin yerini dəyişmək olur. Və bu halda məna dəyişmir. Bağlayıcı bir qayda olaraq budaq cümlənin başında olur və bağlayıcı daxil olmaqla budaq cümlə adlanır. Bu səbəbdən bağlayıcı mürəkkəb cümlənin başında və baş cümlə ilə budaq cümlənin arasında işlədilə bilir. Deməli, bağlayıcı həm mürəkkəb cümlənin əvvəlində, həm də baş cümlə ilə budaq cümlənin arasında işlədilə bilir. Məsələn, müəllim gələn kimi biz imla yazacağıq. As soon as the teacher comes, we shall write a dictation. As soon as bağlayıcıdır. İndiki qeyri-müəyyən zaman formasıdır burada comes. Gələcək qeyri-müəyyən zaman forması shall write var burada. Deməli, bizim baş cümləmiz we shall write a dictation hissəsidir. Bağlayıcı bağlanan cümlə isə birlikdə zaman budaq cümləsi adlanır. We shall write a dictation as soon as the teacher comes. Burada isə baş cümlə başda gəlib, zaman budaq cümləsi isə sonradan istifadə olunub. Deməli, bağlayıcı bütöv halda budaq cümlə kimi götürülür. Yəni, bağlayıcı ilə birlikdə budaq cümlə götürülür, yəni birlikdə götürülür. İngilis dilində budaq cümlə baş cümlənin ortasında işlədilə bilər. Deməli, dünən alınan kitab kifayət qədər maraqlıdır. The book which was bought yesterday is interesting enough. Demək, kitab hansı ki dünən alınmışdı, kifayət qədər maraqlıdır. Burada hansı ki dünən alınmışdı, bu sadəcə təyin budaq cümləsi sayılır. Amma bizim baş cümləmiz hansıdır? The book is interesting enough. Yəni, kitab kifayət qədər maraqlıdır. Burada bizim baş cümləmiz bu istifadə olunur. Yəni, budaq cümlə baş cümlənin ortasında da gələ bilir. Bəzən ortasında da gələ bilir budaq cümlə. Bu hissəyə fikir verin ki, artıq the book is interesting enough. Sadəcə o ortada istifadə olunan kitab haqqında ümumi bir məlumat verir. Bizə əlavə bir məlumat verir. O cümlə çıxsa da olar, istifadə olunsa da olar. Sadəcə bizə əlavə bir məlumat verir. O cümləni o əvvəlki sözü təyin etdiyinə görə təyin budaq cümləsi adlanır. Nisbə vəziklər istisna olmaqla bağlayıcılar cümlə üzvü ola bilmir. Bu səbəbdə bağlayıcıdan sonra mübtəda işlədilir. İngilis dilində bir qisim sual əvəzlikləri vardır ki, nisbə vəzik və bağlayıcı söz kimi çıxış edə bilər. Sual əvəzliyi cümlənin başında gəldikdə, xüsusi sual cümləsi əmələ gətirirsə, cümlənin ortasında gələrsə bağlayıcı olur. Deməli, cümlənin ortasında gələndə artıq söz sırası nəqli cümlə kimi olmalıdır. Artıq biz, məsələn, sual sözləri cümlənin ortasında gələrsə, biz köməkçi feilləri mübtədadan əvvələ, modal feilləri mübtədadan əvvələ keçirtmirik. Dudaz diddən, məsələn, köməkçi feillərdən istifadə etmirik. Aha.
Deməli, when sual əvəzliyidir. Nə vaxt, nə zaman sualına cavab ver. Cümlənin başında when does your father work in the yard? Sual əvəzliyidir. Atan nə vaxt həyətdə işləyir? Amma bağlayıcı olanda anda, əndə, yanda, yəndə nə vaxt kimi tərcümə olunur? When my father works in the yard, I help him. Bağlayıcı da burada deyirsiniz ki, atam həyətdə işləyəndə mən ona kömək edirəm. Burada bağlayıcı sual əvəzliyi ilə qarışdırmaq lazım deyil. Bir də WH, how ilə başlayan sözlər həm sual əvəzliyi, həm də bağlayıcıdırlar. Sual əvəzliyidirsə, bunlardan sonra köməkçi fiil gəlir. Əgər bağlayıcıdırsa, mübtədə ilə başlayan cümlə gəlməlidir. Aha, bağlayıcılardan sonra to do köməkçi fiili işlədilməz. Xəbər şəkilçisi olan köməkçi fiili mübtədanın qarşısına keçməz. Bağlayıcı mübtədadırsa və ondan sonra inkarlıq bildirildikdə to do köməkçi fiilindən istifadə edir. Məsələn, he says, where do you work? O deyir, sən harada işləyirsən? Where sual əvəzliyidir. He asks, where do I work? Do şəklində vermək olmaz. Ya da ki, she asks, how old am I? Şəklində vermək olmaz. I am şəklində verərik. Çünki artıq cümləmizi tamamlayanda nəqli cümlə kimi tamamlamalıyıq. İstəyir ortada sual əvəzlikləri ilə cümlə başlayırsa, artıq cümlənin ortasına gəldi bağlayıcı funksiyasında olur. Yəni, bağlayıcı funksiyasını daşıyır. I don't like people who don't keep their promises. Mən vədinə əməl etməyən insanları xoşlamıram. Who bağlayıcısı mübtədadır burada. Who people, yəni who insanları əvəz edir. Kimlər ki, öz sözlərini tuta bilmir. Bir çox hallarda bağlayıcı Azərbaycan dilinə tərcümə edilmir. Tenis oynayan oğlan mənim qardaşımdır. The boy who is playing tennis is my brother. Oğlan kim ki tenis oynayır, mənim qardaşımdır. Artıq biz onu kim ki kimi tərcümə eləmirik. Eləcə deyirik ki, tenis oynayan oğlan mənim qardaşımdır. Təyin budaq cümləsidir. Çünki qarşısındakı ismi təyin edir. Budaq cümlə demək, ortada istifadə olunub, baş cümlənin ortasında istifadə olunub. Who kim ki nisbə vəzidir, budaq cümlənin mübtədası funksiyasındadır. Əgər bağlayıcı müstəqil leksik məna ifadə etməzsə və ya xəbər şəkilçisi kimi çıxış edərsə, bağlayıcıdan sonra əsasən ya indiki ya da keçmiş qeyri-müəyyən zaman forması işlədilir. Məsələn, when my father comes home, I shall be preparing my lesson. İndiki qeyri-müəyyən zaman formasıdır. Atam evə gəldə mən dərslərimi hazırlaşacağam, hazırlamaqda olacağam. When my father came home, I was preparing my lessons. Keçmiş qeyri-müəyyən zaman forması qoymuşuq. Atam evə gəldə mən dərslərimi hazırlaşırdım. Hazırlaşmaqda idim. Bağlayıcı müstəqil leksik məna ifadə edərsə, bağlayıcıdan sonra istənilən zaman forması istifadə oluna bilər. Ask Sona when she will come. Sonanın nə vaxt gələcəyini soruş. Əgər barəsində danışılan isim işlədilmişdirsə, what bağlayıcısı işlədilməz, which that işlədilər. Əgər isim işlədilməmişdirsə, bu halda what işlədilər. Məsələn, I lost the book. Biz nisbə vəzikləri də keçəndə demişdik ki, what-dan əvvəl isim gəlməz. Ona görə biz həmən ismi təyin etmək üçün which that əvəzliklərlə, burada isə bağlayıcı funksiyasındadır deyə bunlardan istifadə edirik. Sonra, can you remember? Burada artıq demək, isim olmadığına görə what-dan istifadə edirik. What you promises us. Sən bizə nə söz verdiyin xatırlaya bilərsən mi? Xatırlayarsan mı? Nəyi, nəyi söz verdiyini? Bağlayıcı kimi işlədilən nisbə vəzifələr who, whose, which. Kim ki, kimin ki, hansı ki. İngilis dilində bağlayıcı əvəzli kimi çıxış edən sual əvəzlikləri who, kim, o adam ki, whose, kimin, which, hansı, what, o, o şey, həmin şey. Vasitəsiz nitqdə müəllifin fikri sual cümləsi ilə ifadə edilmişdirsə, həmin cümlə tamamlıq budaq cümləli, vasitəli nitqə çevrildikdə sual əvəzliyi bağlayıcı kimi çıxış etməlidir. Vasitəsiz nitqə gəlin fikir verək. Ali said, how many books have you got? Ali dedi, sən neçə kitab var? Burada how many demək, sual əvəzliyidir. Amma vasitəli nitqə çevirəndə, tamamlıq budaq cümləsinə çevirəndə, Ali asked, how many books I had? Artıq burada how many bağlayıcı funksiyasındadır və cümləmizi isə nəqli cümlə kimi yazmalıyıq. Bağlayıcı cümlədə tamamlıq vəzifəsinə çıxış edərək baş və budaq cümlənin bir-birinə bağladıqda bəzən də gizlədilə bilər. The man who you met yesterday is our new English teacher. Sənin dünən görüşdüyün kişi bizim yeni ingilis dili müəllimimizdir. You met the man. Sən kişi ilə görüşdün, kimi ilə? Deməli, burada who bəzən gizlədilə də bilər. Yəni, bağlayıcı gizlədilə də bilər. Elə bağlayıcılar da vardır ki, müxtəlif budaq cümlələrdə eyni funksiyanı daşıyır. Bu səbəbdən əksər hallarda bağlayıcı ilə budaq cümlənin növrünü təyin etmək mümkün olmur. When Ali returned home, everybody had slept.
Əli evə qayıdanda hər kəs yatmışdı. Zaman budaq cümləsində nə vaxt? Nə vaxt Əli evə qayıdanda? The problem was when they would repair the car. Problem onları maşını nə vaxt təmir edəcəkləri idi. Xəbər budaq cümləsidir. Nə idi? Problem onları nə vaxt? Sister do it when they married. Bu onların evləndikləri gündür. Təyin budaq cümləsidir. Hansı gün? Onların evləndiyi gün. That if weather ilə bağlayıcılardandır ki, eyni vəzifəni həm mübtədə, həm xəbər, həm də tamamlıq budaq cümlələrində yerinə yetirir. If bağlayıcısı, şərt budaq cümləsində əgər ziddiyyət bildirən even if, hətta belə, in spite of the fact that, baxmayaraq ki, ziddinə olaraq səbəb bildirən in view of the fact that, because of the fact, on account of the fact that, görə səbəbindən, üzündən, tərz bildirən, as if, elə bil, bağlayıcıların tərkib hissəsi kimi çıxış edə bilir. Zaman budaq cümləsində when, anda, əndə, nə vaxt, o zaman ki, while, müddətində, ərzində, özündən sonra məsələn fiil gətirir, during, müddətində, ərzində, özündən sonra isim gətirir, till, qədər kimi, dək, dək, can, yəni o vaxta can, until, till nə sinonimdir, as, arkən, arkən mənası var. It began to rain as we were playing football yesterday. Dünən biz həyətdə futbol oynayarkən yağış başladı. As soon as, elə ki, ki, as long as, o qədər, nə qədər ki, by the time, qədər kimi, də ki, o vaxta kimi. By the time the teacher asks the words, I'll have repeated them. Müəllim yeni sözləri soruşana dək mən onları təkrarlanmış olacağım. Since, bəri, belə ki, after, sonra, before, əvvəl, now that, indi ki, whenever, nə vaxt olursa olsun. Birləşdirici bağlayıcılar. And, nor, and və deməkdir. Nor nə də heç, as well as kimi yaxşı, both and həm də, neither nor nə də, not only but also nəinki həm də, bölgə bildirən bağlayıcılar, or və ya yaxud yoxsa, either or ya da, else daha, or else yoxsa. Ziddiyyət bildirən bağlayıcılar, but, amma ancaq, lakin, while, dığı, diyi, düyü, nə qədər ki, ərzində, where, yaz, amma ancaq, lakin, though, baxmayaraq ki, yenə də bununla belə, also, baxmayaraq ki, hər çənd, hətta əgər, in spite of the fact, baxmayaraq ki, əksinə ziddinə olaraq, where, yaz, halbuki, nəzərə alaraq, hər çənd ki, despite, baxmayaraq, zidd olaraq, in case istənilən halda, just in case, hər ehtimala qarşı, in case of olsa, baş versə, however, üstə gəl sifət zərf, bununla belə, buna baxmayaraq, lakin, ancaq, no matter üstə gəl sual əvəzliyi, əhəmiyyəti yoxdur mənasını verir. Although, üstə gəl mübtədə xəbər, yəni özündən sonra cümlə tələb eləyir. In spite of, despite isə özündən sonra cümlə tələb etmir. İsim, əvəzlik, gerund gətirir. Even though, although bağlayıcısından daha güclü formasıdır. My dear, the car should have a spare wheel in case you have a puncture. Əzizim, maşına ehtiyat işin gərəkdir. İstənilən halda o deşiləcək. In case of rain, put on your raincoat. Yağış olsa, plaşını giyin. Qeyd var burada. But, amma ancaq, lakin eyni zamanda qarşılaşdırma bağlayıcısıdır. Tabi, siz mürəkkəb cümlədə işlədilir və tərəflərdən biri təsdiqdirsə, o birisi isə inkarda olmalıdır. Mən Əlini çağırdım, amma o gəldi demirik. O gəlmədi deyərik. I called Ali, but he didn't come. Amma bu qarşılaşdırma heç də həmişə xəbərin inkarda verilməsi ilə deyil, istənilən cümlə üzvünün qarşılaşdırılması ilə də həyata keçirilə bilər. Bu halda hər iki xəbər şəkildisi təsdiqdə ola bilər. Əli tələbədir, amma sonra həkimdir. Əli is a student, but sonra is a doctor. Əli evdə idi, amma sonra məktəbdə idi. Əli was at home, but sonra was at school. Bu şəkildə vermək olur. Səbəb nəticə bildirən bağlayıcılar. So nəticəsi olaraq ona görə, for ondan ötürü ki, ona görə ki, therefore ona görə də buna görə də bu səbəbdən mübtədə xəbər və tamamlıq budaq cümləsini bağlayan bağlayıcılar that, ki, if, whether, əgər, davamlılıq bildirən since, bəri, ever since, o vaxtdan bəri, until, till, kimi qədər, all the time, bütün vaxtı, as long as, madam ki, bir halda ki, şərti ilə, yer bildirən where, da, where, er və harasa, harada olursa olsun hər yerdə, as far as, qədər, məsafə ifadə edir, as near as, qədər, yaxınlıq bildirir. Şərt bildirən if, əgər, unless, əgər, yoxluq ifadə edir, in case, hər gah, even if, even when, even though, hətta belə heç olmasa, only if, əgər, yalnız, nəticə bildirən saç, üstə gəl, ən üstə gəl sifət isim, that, elə ki,
It is such an interesting film that I would like to watch it anymore. Elə maraqlı filmdir ki, bir daha baxmaq istərdim. Burada nəticə ifadə eləyir. Bir də ki, var Sozet. Sozet bağlayıcısı da elə ki, kimi tərcüm olunur və arasında sifət və yaxud da zərf gətirir. The film was so interesting that I watched it twice. Film elə maraqlı idi ki, mən ona iki dəfə baxdım. Hadisə, təsadüf bildirən in case that, təqdirdə ehtiyat üçün. Just in case, her ihtimala karşı. For fear that, deyə qorxudan. My mother always takes her umbrella in case that it rains. Yağış yağa bilər deyə anam çətirini həmişə götürür. For fear that, deyə qorxudan. The colonel always takes some bodyguards for fear that he might be attacked. Hücuma məruz qalmasın deyə polkovnik həmişə bir neçə mühafizəçi götürür. Səbəb bildirən cümləsində, səbəb budaq cümlələrində because, çünki üzündən səbəbindən dandən kimi tərcümə olunur. I went to bed at once because I was very tired. Yorğun olduğumdan dərhal yatdım. For the reason that, buna görə. For the reason that there was a terrible storm, the fishermen decided to stay at home. Dəhşətli tufan olduğundan balıqçılar evdə qalmaq qərarına gəldilər. Deməli, for fear that, buna görə. For görə, since üçün görə bir haldaki, indiki madam ki, as üçün bir haldaki, now that bir haldaki görə üçün. Məsələn, now that the school is over, we'll send the children to the camp. Bir haldaki məktəblər bağlanıb, biz uşaqları kəndə göndərəcəyik. Səbəb bildirən as üçün bir haldaki, because çünki üzündən səbəbindən. As long as, so long as, madam ki, bir haldaki. Məsələn, as long as we aren't busy, let's have a walk. Madam ki, məşğul deyilik, gəlin biraz gəzişək. On account of the fact, görə səbəbdən üzündən, on account of the fact that the country was at war, all the young were drafted. Ölkə müharibə vəziyyətinin olduğundan bütün gəncləri orduya çağırdılar. On account of the fact, görə səbəbindən üzündən. Owing to the fact that, sayəsində, nəticəsində, köməyi ilə, because of the fact that, görə ucbatından, səbəbindən, üzündən, due to the fact that sayəsində, nəticəsində, üzündən, məqsəd budaq cümləsində so that, ona görə ki, ondan ötürü ki, in order that, görə üçün deyə, that ki deyə, in order that, ona görə ki. I gave the dictionary so that you could translate the text easily. Mətni asanlıqla tərcümə edə biləsən deyə lüğəti sənə verdim. So that, deyə kimi tərcümə olunur. Mən lüğəti sənə verdim, ona görə ki, mətni asanlıqla tərcümə edə biləsən. Hər iki halda doğrudur. I turned off the light so that the child could sleep. Uşaq yata bilsin deyə mən işığı söndürdüm. Bir də ki, so that-dan sonra əsas demək, fikir verəcəyimiz qayda ondan ibarətdir ki, yəni çox zaman so that-dan sonra biz modal fiilə üstünlük veririk. Güzəşt budaq cümləsində, zao olzo, baxmayaraq ki, bu iki bağlayıcın işlədilməsində fərqi yoxdur. Ali bought a car zao və yaxud da olzo, he was still too young to learn to drive. Baxmayaraq ki, maşın sürmək öyrənmək üçün hələ həddən artıq gəncidir, Ali maşın aldı. However, necə olursa olsun. However, she had the mirror, she couldn't see the black blotch of her neck. Ona qədər əlində tutsa da boynundakı qara ləkən, yəni güzgünü nə qədər tutsa da o boynundakı qara ləkəni görə bilmədi. Whoever, hər kim, whichever, hər hansı, no matter how, ona baxmayaraq ki, no matter how you try, you won't be able to speak English fluently. Nə qədər səy göstərsən də sən ingiliscə səs danışa bilməyəcəksən. So that, such that. So that, belə ki, elə ki, such that. Deməli, qeyd burada var. Deməli, sözət məqsəd budaq cümlələrində. Saç zət isə nəticə budaq cümlələrində işlədilən bağlayıcılardır. As belə ki, ona görə ki, bu səbəbdən. So belə ki, ona görə ki, demək, as səbəb budaq cümləsi kimi belə ki, ona görə ki, bu səbəbdən istifadə olunur. Kimi-kimi tərzi hərəkət budaq cümləsində. So isə nəticə budaq cümləsində istifadə olunur. Müqayisə budaq cümləsində as as kimi qədər, not so as kimi deyil, qədər deyil, not as as kimi deyil, qədər deyil, then, dan, daha, aiza, or, ya, ya da, naiza, nor, nə, nə də, bozant, həm, həm də, not only, but also, nəinki, həm də birləşdirici bağlayıcılardır. Sonra, qeyd, aiza, or, naiza, nor bağlayıcılar bir qayda olaraq xəbəri or, nor hissəciklərindən sonra gələn sözün kəmiyyətinə görə tələb edir. Yəni, xəbəri ən yaxın mübtəda ilə uzlaşdırıq. Dünən nə Əli, nə də onun atası şənlikdə idi. Neither Ali nor his father was at the party yesterday.
Sonra not only but also qoşa bağlayıcısı cümlənin müxtəlif üzvlərini birləşdirmək üçün işlədilir. Mübtədası not only but also bağlayıcısı ilə qoşulmuş cümlələrdə xəbər şəkilçisi funksiyasına çıxış edən köməkçi fel but also komponentindən sonra gəlmiş hissənin kəmiyyəti ilə uzlaşır. Yəni but also-dan sonraki xəbər mübtəda nədirsə xəbərdə ona görə uzlaşır. Məsələn, not only your father but also your mother is at school. Not only your brother but also your parents are at school. Yəni burada artıq your parents sözü cəmdədir deyə xəbərdə cəmdə tələb edilir. Nəinki qardaşın, valideynlərin də məktəbdədirlər. Nəinki atan, anan da məktəbdədir. Nəinki həm də kimi tərcümə olunur. Deməli bağlayıcılardan bu qədər. Qeydlərinizi götürərsiniz inşallah. Bir də ki, buradakı əsas bağlayıcılara da fikir verin ki, bunların tərcümələrini, işlənmə yerlərini xüsusi fikir vermək lazımdır. İzlədiyiniz üçün təşəkkür edirəm.